Ölkədə nə əsgər olsa cinayətkar əsgər olmur. O gün elə ETV-nin dediyi kimi Robinson Crusoe həyatı yaşayan narkotik alverçilərini tutublar. Polis Robinson Crusoe həyatını yaşayan şəxsləri cümə günü həbs edib. Alverçi də yox, əməli başlı bağbandı. Kürdə olan adalardan birində 8 ton çətinə yetişdiriblər. Generatoru, suvarma sistemi, boruları, hər şey elə səliqəli quraşdırıblar ki, indi bir sual yaranır ki, bunları necə tutublar drone sayəsində. Kameradan bu cəngəlli yerdə səliqəli əkilmiş ağaclar görünüb. Gedib baxıblar ki, bəs narkotikin yuvasıdır. Ay drone, səni icad edən alim adamdır. Yox, yox, səni icad edən. Sən olmasan neçə-neçə evlərə, neçə gəncin bədəninə gedəcəkdi bu zəhrim var. Polis tək bu adayla yetinməyib, o biri adaya da gedib və görüb ki, orada da narkotik əkiblər. Belə də 8 nəfər getdi. Nə isə ki, bunlar boyuna alıblar ki, satmaq üçün əkiblər bunu. Əvvəllər kimisə həyətində 20 ton narkotik tapılar deyirdi, şəxsi istifadəm üçündür. Şəxsi istifadəyə bax bilənsən. Deməli, bir adam gün ərzində əgər yarım kilo çətənəkdən istifadə eləsə, bu o deməkdir ki, bu adam 40 min gün çəkməlidir. Nəzərə alsaq ki, belə çətənək fəlsəfəsi ilə davam edən insanın ömrü bu qədər uzun ola bilməz, 109 ilə həmin adamın qəbri də itəcək. Kimdir narkotik alverçinin məzarını ziyarət edən? Köhnə klientlər, ümidi o itirməyənlər. Bir qatildən daha betərdir məncə narkotik satmaq. Çünki qatil bir nəfər öldürür, amma narkotik minlərlə insan canını aparır. Nəysə, gəlin qanımızı qaraltmayaq, keçək növbəti söhbətə. Yerli hakerlərdən xəbəriniz var. Deməli, bir kişinin hər gün evindəki modemindən müdaxilə edib adını dəyişirlər. Danışanda gülməyim tutur. Ona görə gəlin görüntülərə baxaq. 13 gündür internetimin parolum qırırlar. Modemin adını yazıram ki, məsələn, coşqun. Modemin adını silir, ora yazır ki, məsələn, filankəs nəyirsən burada? Söyüşlə yazır da, indi mən belə deyirəm. Polis bölməsindən gəliblər, izahatlarımızı vermişik. Polis gələndə bilə, polis gəldi bura. Modemin adına yazdı ki, polisi niyə çağırmışsan? Və polis çıxıb gedəndən sonra modemin adına yazdı ki, çağırdın, nə oldu, tapa bildiyin məni. Hə, belə şey olar. Bu adamı tutub nə deyəsən? Bu o qədər mənasız bir hərəkətdir ki, buna görə cinayət məcəlləsində heç bir maddə də yoxdur. Kimin adının ağlına gələr ki, modemin adını dəyişib qonşuya söz atmaq? Mən deyirəm də, bu hakerlər bəzən çoxdan havalılar. O qədər insanlardan uzaqlaşırlar ki, bəzən iltişimə girmək istəyir. Prosta bilməyiniz də şey eləsin. Qaqış, sən nə üstündə tutulmusan? Qonşum modemin adını dəyişirdim. Hətta yazılmayan qanunlara görə bunu bilməzlər. İçəridə hörmət eləsinlər ya yox. Eyb yox, tək ki ölkədə cinayətkarlar elə bu səviyyədə olsun və narkotik satan olmasın. Hə, sonda da bunu əlavə edim. CBN TV-də həftə boyu mənim danışdıqlarımı bazar günü şeir formasında göstərəcəklər. Buraxılışın adı da bazar şairidir. Buna bazardı, ala. Karoçi, mənim xəbərlərim olmasa o da olmaz. Hələlik.